Axşamınız xeyirli olsun dəyərli televiziya tamaşaçıları, xoş gördük sizləri. Doğma kanalın doğma tamaşaçıları, axşamınız xeyir. Hər həftə olduğu kimi bu həftədə bir-birindən maraqlı qonaqlarımızla, canlı musiqimizlə və qeyri-adi peşə sahibləri ilə evlərinizin qonağıyıq. Hər həftə olduğu kimi bu həftədə gəldik. Deyək ki, SS Show başladı. İlk öncə mən dəyərli ansambla təşəkkür edirəm. Dəyərli mənim dostlarımı salamlayıram. Sevimli mahnı, instrumental ansamblını salamlayıram. Başda bu gözəl ansamblın bədi rəhbəri, hər birimizin gözəl tanıdığı, hər birimizin sənətini sevə-sevə izlədiyimiz Rəhman Cəbrailini mən salamlayıram. Əjdaha Ramin, xoş gəlmisən. Cavad qardaşımı salamlayıram. Aydın, Məhəmməd qardaşım, sizləri var olasınız. Hər birinizə də bir daha təşəkkür edirəm. Mən keçən verilişimizdə də dedim, bu verilişdə də qeyd edim ki, artıq bu gördüyünüz ansambl SS Show ilə bizlərlə bərabər inşallah görəcəksiniz verilişlərimizdə. Və mən istərdim Sona xanım elə ilk bu anda verilişimizin sponsorları haqqında tamaşaçılarımıza bir məlumat verim. Mən verilişimizin sponsorlarına bir daha təşəkkür edirəm və daimi olduğu kimi bu gün də bizim baş sponsorumuz olan Şəfa İsti Su Sağlamlıq Mərkəzinə bir daha təşəkkür edək və siz öz sağlamlığınızı uzun müddət Türkiyədə fəaliyyət göstərmiş Şirin İsmailova həvalə edə bilərsiniz. Mən istərdim orada olan müayinələr və müalicələr haqqında dəyərli tamaşaçılarımıza qısa bir məlumat verim. Oynaq və onurğa xəstəliklərinin müalicəsi, masaj, ultrasəs dalğaları ilə müalicə, elektroforez, elektrik cəryanı ilə müalicə, limfodrenaj, ayaq, bel, qolların qan devranının bərpası, traksiya və dartma üsulu ilə onurğada olan protruziya və qrijaların əməliyyatsız müalicəsi, kükürtlü su vannalarının qəbulu, duzlaşma, oynaq ağrıları, saç tökülməsi kimi müxtəlif dəri xəstəliklərin təbii yolla müalicəsi və dəyərli tamaşaçılarımızın nəzərinə bir faktı çatdırım ki, bu reklam deyil, sadəcə mən bu həftə Şəfa İsti Su Sağlamlıq Mərkəzində oldum və orada bir Ağbirçək anamız ora daxil olanda çəliklə gəlmişdi. Amma 3 günlük müalicədən sonra, Şirin İsmailovun müayinəsindən sonra anamız o məkandan çəliyi ataraq çıxdı. Mən bir daha problemi olan insanları dəvət edirəm ki, Şirin İsmailova öz xəstəliklərini həvalə etsinlər. Şəfa İsti Su Sağlamlıq Mərkəzi. Siz öz sağlamlığınızı uzun müddət Türkiyədə fəaliyyət göstərmiş baş həkim Şirin İsmailova etibar edə bilərsiniz. Onurğa müayinəsi. Masaj, ultrasəs dalğaları ilə müalicə, elektroforez, elektrik cəryanı ilə müalicə, limfodrenaj, ayaq, bel və qolların qan dövranının bərpası, traksiya və dartma üsulu ilə onurğada olan protruziya, yırtıqların əməliyyatsız müalicəsi, kükürtlü su vannaların qəbulu, duzlaşma, müxtəlif dəri xəstəlikləri, oynaq ağrıları, saç tökülməsi kimi xəstəliklərin təbii yolla müalicəsi, mərkəzdə kafe, istirahət otaqları da mövcuddur. Ünvan Goranboy rayonu, Goran qəsəbəsi. Növbəti sponsorumuz isə Bərdə rayonunda yerləşən Arçelik mağazalar şəbəkəsidir. Nəzərinizə çatdırım ki, hal-hazırda Arçelik mağazalar şəbəkəsində şok endirim kampaniyası var. Amma bu kampaniyadan nəinki Bərdə rayon sakinləri, həmçinin Ağdam, Ağcabədi, Tərtər rayon sakinləri də yararlana bilərlər. Odur ki, bu fürsəti siz də əldən qaçırmayın. Bərdə şəhərində yerləşən Arçelikdən şok kampaniya. 6 kiloqramlıq 20% enerjiya qənaət edən Arçelik paltaroyan maşını 499 manata. Rəqəmsal və Sputnik tüneri olan 80 ekran Arçelik televizoru cəmi 449 manat. Defrost Arçelik soyuducusu isə cəmi 599 manata. Buradan siz həmçinin digər məişət avadanlıqlarını və ofis mebellərini də əldə edə bilərsiniz. Ünvan Bərdə şəhəri, Üzeyir Əzbəyev küçəsi, Mərkəzi Poliklinikanın yanı, Arçelik mağazası. Əlaqə telefon 050 205 66 58 050 223 19 59. Beləliklə, dəyərli televiziya tamaşaçılar, gecəmiz davam edir. Mən istərdim gecəmizin ilk qonağını dəvət edim. Gecəmizin ilk qonağı nəinki Azərbaycanda və Azərbaycanın hüdudlarından da kənarda artıq sevilən bir ifaçıdır. Çünki onun gözəl nəğmələri var, çünki onun nəyə görə sevirlər, onun səmimiyyəti var, onun insaniyyəti var və qarşısında olan insana hörmət qoymağı var ki, o onunla ən çox daha sevildi. Sənəti qoyaq bir tərəfə. Və mən istərdim gecəmizin ilk qonağını dəvət edim. Azərbaycanımızın sevilən səsi İbrahim Borçalı buyurur. Salamlar deyirəm, axşamınız xeyir. Bütün bab ansambl dostları hamısına bir alqışlayıram.
Dünya TV televiziyasının bütün kollektivinə, kamera arxasında olanlara, rejissorlara hamısına salam deyirəm öz doğma xalamıza. Mən də çox demək olar ki, Rusiyada baxırdım, dedim gedəndə qonaq olacağım. Belə də qismət oldu, bugün dəvət aldım. Çox sağ olun, çox razıyam, şad oldum sizləri görməyə. Bizə də xoşdur ki, bugün səni burada gördük. Buyur əyləş. Növbəti qonağımız isə gənc və sevilən ifaçı Arzu Qarabağlı. Arzu xanım, xoş gördük, xoş Axşamınız gəlmisiniz. xeyir olsun deyirəm. Televiziya qarşısında bizləri izləyən tamaşaçılarımızı xoş gördük deyirəm. Və bu gözəl ansambla deyirəm, xoş gördük. Vaxtınız xeyir olsun. Sizləri salamlayıram. Sonalar sonası gözəl xanım. Çox sağ olun. Sizi salamlayıram. Salih bəy, sizi salamlayıram. Aleyküm əssalam. Gözəl mənim həmkarım İbrahim Borçanlı salamlayıram. Beləliklə, əziz, dəyərli televiziya tamaşaçıları, siz özünüz də bilirsiniz ki, artıq bir mahnı var ki, o populyardır və hətta hər bir kəs onu o məclisdə olmasın ki, istəməsinlər. Bu mahnı da belədir, Kiyo Kiyo. Bunu hər bir toylarda istəyirlər, amma bunun ifasısı kimdir bilmirlər. Sadəcə kimdən tərəfindən oxunub bilinmir, amma sevilərək el məclis şənliklərində istəyirlər və mən istərdim ki, Kiyo Kiyo mahnısının əsl ifaçısı Habil Lasılını dəvət edin. Kiyo Kiyo'nun əsl ifaçısı budur. Buyurun. Çox sağ olun məni dəvət etdiyinizə görə. Ansamblı salamlayıram, rəhbərinizi salamlayıram. Verilişiniz uğurlu olsun, uzun ömürlü olsun qardaş. Gecəmizin özəl və sürpriz qonağı Könül Abbas qızı. Axşamınız xeyir, hamını salamlayıram. Sizə də çox sağ ol deyirəm ki, məni bura dəvət elədiyiniz üçün. Beləliklə, dəyərli televiziya tamaşaçıları, artıq qonaqlarımızı gördünüz. Mən inanıram ki, İbrahim Borçalını görənlər sevindi, Arzu Qarabağlını görənlər sevindi və burada Habil Lasılını var və bizim gözəl əl işlərinə sahib olan Könül xanım var. Onların da inşallah Könül xanımın da Bəli, əl əl işlərindən tanış olacağıq və mən istərdim ki, gecəmizin bu verilişinin mövzusu haqda Sona xanım məlumat versin. Bəli, bilirsiniz ki, dəyərli tamaşaçılarımız, biz hər həftə bir mövzu üzərində müzakirə aparırıq və bu dəfə də qərara gəldik ki, mövzumuz sevgidən olsun. Amma bu dəfə biz oğlanla qızın sevgisindən deyil, hər hansı bir insanın işinə sevgisindən, peşəsinə sevgisindən, gördüyü işinə sevgisindən məhz bugün danışacağıq. İnsanlar həmişə sevgi deyəndə elə Hind filmləri, sevgi, məhəbbət başa düşür. Amma məncə dostluğa sevgi, həyata sevgi, vətənə sevgi, bunlar hamının içində olmalıdır. Şəxsən insanın içində paxıllıq olanda o insanda sevgi ola bilməz. Səssiz. O insan elə paxıllayıb, həmişə deyirəm, mən efirlərdə çox danışıram, insan onun bunun hesabını görəcəksə, ömrü boyda onun bunun hesabını görə qalacaq. İnsanın qəlbi açıq olmalıdır. Deyir, necə deyim, verən də Allahdır, alan da Allahdır. Tapdığına sevinmə, itirdiyinə də yanma. Onun üçün də göydəki qurban olduğum Allah bilir ki, kimə nə verir, kimə nə alır. 5 barmağın fikir verirsiniz, 5-i də bir boydadır. Hərəsinin bir boyu var. İnsanlar da müxtəlif olmalıdır. Biri bəli nazir olacaq, biri milyonçu olacaq, biri taksi sürməlidir, biri mahnı oxumalıdır. Bu həyatın qismətidir. Heç mənim ağlıma gəlməz ki, mən havasa gəlib müğənni olacam. Mən Rusiyada bizneslə məşğulum. Bunu eləyən Allahdır. Alın yazısı. Onun üçün də hamıya arzulayıram, qəlbi açıqlıq, həyata sevgi, dostluğa sevgi, bir-birimizə olan sevgi qoy tükənməz olsun. Mən bunu bilirəm. Bax, bugün bizim verilişimizdə işini, sənətini sevən var ki, mən böyük məmnuniyyətlə sevərək, istəyərək Könül xanımı dəvət etdim. Çünki mən Könül xanımın işlərini izləmişəm, o qədər işini sevərək görür ki, mən də özümə borc bildim ki, o insanı dəvət edim, o insanın da əl işlərini. Bunun hamısı bir zəhmətdir. Mən istəyirəm ki, onun əl işlərini, bax, bu göz zəhmətini mən xalqımıza göstərim ki, bizim Azərbaycanımızda necə insanlar var. Çünki bugün sənətə olan sevgisidir. Bəli, bax, o sənətini sevir. Mən çəkilişdən öncə özünə söhbət edim. Mən də uşaqlıqdan rəsmlər çəkmişəm məktəbdə. Mənim adıma bir otaqda o rəsmləri saxlayıblar. Bütün bizim şairlərimizin şəklini olduğu üçün balaca rəsmi böyüdüb çəkirdim. Yəni o da bir sənətdir, Allahın verdiyi bir sənətdir. Ona görə də uğurlar arzulayıram sizə. Təbii ki. Arzu xanım, xahiş edirəm mikrofonu götürün.
Sənətdən əlavə Arzu Qarabağlı nəyi sevir? Mən ilk öncə vurğulayım ki, İbrahim çox gözəl söylədi. Yəni bu sevgi ilə bağlı. Mən düşünürəm ki, ilk öncə bizi yaradan Rəbbimizə, Allahımıza ilk öncə sevgi olmalıdır içimizdə, qəlbimizdə. Yəni ona sevgisi olmayan bir insan deməli heç nəyi sevmir, heç nəyi sevə bilməz. Qoy Allah qəlbimizdən, ürəyimizdən Allah sevgisini əksik etməsin. Amin. Və əlbəttə ki, qaldı ki, insan hansı sənətin sahibi olursa olsun, əgər onu sevməsə, mümkün deyil ki, o gözəl alınsın. Mümkün deyil ki, o ona uğur gətirsin. Mən arzu edirəm ki, biz bax, Allahdan aşağı ailəmizi sevək, vətənimizi sevək, anamızı sevək, yaxın dostlarımızı sevək. Sevilək ki, məhz hər şey gözəl olsun. Sevgi elə o demək deyil ki, məhz yara sevgi. Yəni, insan hər bir şeyi sevməlidir. Yəni o hər bir xırda bir şeyə sevgi ilə yanaşmalıdır. Onda hər şey gözəl olur. Sevək ki, Mən belə sevilək. düşünürəm. Sevək ki, sevilək. Sevgi, yenə deyirəm, sevgi dostluğa, sevgi həyata, sevgi vətənə və burada 6 nəfərik, Sona xanım. Bəli. 6 nəfərik. 6-mızı da Allah yaradıb. Bəli, bəli. Nə bilim, burada məsələn ikisinə Allah çox şans verir. Kimsə bizim dördümüzdən varlı şans verdi, varlandılar, dövlət qüsü qondu. Biz onlara pis gözlə baxmaq ixtiyarımız yoxdur. Ona görə onu onlara Allah verdi. Ona görə kiminsə deməkdən ki, bu niyə belə yaşır, o günahdır. Əlbəttə. Allah deyir, ay bəndələrim, altınızı da mən yaratdım və ikinizə dördünüzdən çox şans verdim. Siz kimsiz ki, mən verdiyimə siz bəndələr daralırsınız. Ona görə də hamısı ürək açıq olmalıdır. Ona görə də sevgisiz bir ömür, ömür deyil. Bəli. Habil müəllim, sizin mövzumuza fikriniz nədir? Əvvəla İbrahim Borçalı düz qeyd elədi. Sevgisiz insan yaşayırsa deməli o insanda ruh yoxdur. Bəli. Yəni mən də sevgi ilə yaşayan insanların biriyəm. Hətta ki, vətənə bağlı bir insanla biriyəm. Dosta, yoldaşa, ailəyə çox sədaqətli biriyəm. Sevgi gözəl şeydir. Söhbət ondan getmir ki, gözlə sevəsən. Söhbət odur ki, ürəklə sevəsən, onu yaşadasan. Bəli. Qəlbində yaşa. Vətənimizi sevək, torpağımızı sevək, millətimizi sevək. Elə biz inşallah irəliyən dəqiqələrdə Könül xanıma da söz verəcək. Könül xanımın da sevə-sevə bu əl işləri var ki, bunun elə əl işləri var ki, gecə yuxusuz qalıb, amma o işini bitiribdir. Mən onun haqda danışacağım, onun əl işlərini də göstərəcəm. Amma istəyirəm gecəmizin bu anında İbrahim Borçalıdan elə bir musiqi gəlsin ki, necə deyim, yuxulayanlar da ayılsın. Gəncədən gəlirəm, yüküm xurumadı. Gəncənin yolları vurma, vurma. Gəncədən gəlirəm, yüküm xurumadı. Gəncənin yolları vurma, vurma. Gəncədə bir qız var, adı Durnadı. Gəncədə bir qız var, adı Durnadı. Quşlara sən uçma, mən uçum deyil. Güneşe sen çıkma, ben çıkım değil. Ay değil, vay değil. Kuşlara sen uçma, ben uçum değil. Ay değil, vay değil. Güneşe sen çıkma, ben çıkım değil. Görüne güzel yaraşır gelin beyimize beyimize. Pis niyet adamların gözleri değmesin size. Görüne güzel yaraşır gelin beyimize beyimize. Pis niyet adamların gözleri değmesin size. Analar oynasın, bacılar oynasın. Bu güzel toy gününü konaklar alkışlasın. Analar oynasın, bacılar oynasın. Bu güzel toy gününü konaklar alkışlasın. Bu güzel toy gününü bacılar alkışlasın. Elde obada toy olsun, dert gemimiz az olsun.
olsun, dert gəliniz az olsun. Gəlin ürəkdən deyək, bəy gəlin xoşbəxt olsun. Gəlin ürəkdən deyək, bəy gəlin xoşbəxt olsun. Hamı ürəkdən deyək, bəy gəlin xoşbəxt olsun. Gəlin ürəkdən deyək, bəy gəlin xoşbəxt olsun. Qədrini kim bilər görən. Mən yenə, sevgilim yenə. Qədrini kim bilər görən. Mən yenə, sevgilim yenə. İnciyər kim gedər, kim batar qəmə. Sən gülüm, sevgilim niyə? İnciyər kim gedər, kim batar qəmə. Sən gülüm, sevgilim niyə? Hey, qaldım nigaran, çox nigaran, mən perişan. Qəlbimdə eşkin, həm də sevgi nazlı canan. Qaldım nigaran, çox nigaran, mən perişan. Qəlbimdə eşkin, həm də sevgi nazlı canan. Qəlbimdə sən, qəlbimdə yenə. Qəlbimdə sən, hər an canım, qəlbimdə yenə. Hopa! Qərənfili dərərlər, dərimi yerə sərərlər. Qərənfili dərərlər, dərimi yerə sərərlər. Yara könlümü verirəm, mənə könül verərlər. Yara könlümü verirəm, mənə könül verərlər. Gəl, dilim imanım naz. Gəl, qaşı kamanım naz. Gəl, dilim imanım naz. Gəl, qaşı kamanım naz. Gecəni dan eyləmə, zülfünü yan eyləmə, zülfünü yan eyləmə. Gecəni dan eyləmə, zülfünü yan eyləmə, zülfünü yan eyləmə. Gözlərinə mən heyran, könlümü qan eyləmə. Gözlərinə mən heyran, könlümü qan eyləmə. Gəl, dilim imanım naz. Gəl, qaşı kamanım naz. Gəl, dilim imanım naz. Gəl, qaşı kamanım naz. Gəl, dilim imanım naz. Gəl, qaşı kamanım naz. Gəl, dilim imanım naz. Gəl, dilim imanım ay naz, ay sona xanımı. İbrahim Borçalı, təşəkkür edirəm. Çox sağ olun. Bir Arzu xanım, İbrahim Borçalının özəlliyi bilsiz nədir? Xırda edir. Süper edir də adam ürəyinə yatır. Eşq olsun. Mən İbrahimlə bir il olar da, bir il bundan öncə Peterdə bir yerdə çəkilişdə olduq. İnanın, yəni o vaxta qədər biz bir-birimizlə yəni harsısa bir olmamışdıq. O qədər gözəl bir insandı İbrahim. O qədər gözəl yoldaşlığı var. O qədər belə deyim də belə müsbət enerjili bir insandı. Bax Allaha and olsun. Yəni indi burada deyə demirəm. Yəni onun belə çox yeri demişəm ki, çox belə pozitiv, müsbət enerjili bir insandı. Çox da gözəl yol yoldaşlığı var. Bu yaxınlarda İbrahim müəllimlə toya gedirdik. Yol yoldaşıydıq, yolda gedirik. Artıq gecə saat 3-dür, 4-dür. Axırda dedim İbrahim, qurban sənə qoy yatım. O qədər gözəl yolçuluğu var, o qədər yol... Axırda dedilər, yatmaq nədir? Biz gedirik istirahətə, yatmaq vaxtıdır. Qadan alın, ömrümüzün yarısı yuxuda keçir. 60 yaş yaşayırsansa 30'u yuxuda keçir. 30'u qalır. 30'un da 10 ilin, 15 illik uşaqlıq həyatı, 1-ci sinif, 5 yaş, 3 yaş, 15 il işıqlı dünya görürük. Çox yatsan, həyatda nə görəcəksən? Az yatmaq lazımdır. Yəni, sənə Rəhman da uşaqlar da dedi ki, o qədər güldük, bir dənə çatsaq, bir yatıb istirahət eləyərdik. Doğrudan da çox gözəl belə yoldaşlığı var. Qardaş, valla mən də şad oldum bugün burada.
sən də çox gülər üzlü insansan, özünü kənara çəkmə. Abşetilnidir, gülər üzlüdür, pozitiv enerji var, həqqi valla. İnsan yolda tanınır. Valla həyatdan nə aparacağıq? 3 metrə kəfənə pükürlər, torpağın içinə salırlar. İnsan apardığı da ad olur, saxladığı da ad olur. Heç vaxt demirlər ki, filan kəsin 5 dənə obyekti var idi, nə bilim milyonu var. Ondan danışan yoxdur, nə tər insan idi. Ya yaxşı, ya pis. Valla həyatda qalan odur. Bir də ki, hər günümüzü çalışıb mənalı yaşamalıyıq. Biz elə, nə bilim, nə bilirsən 60-a çatacaqsan, 70-ə çatacaqsan. Hər gününü mənalı yaşa ki, hər gününü son günün kimi qəbul elə. Ona görə mindin samolyota göydə partladın. Fərqi yoxdur. Onun üçün də hər günümüzü mənalı yaşamalıyıq. Təşəkkür edirik. Mənim neçə vaxtı Arzu xanıma verəcəyim bir sual var ki, o mənim ürəyimdə yatır. Mütləq bugün. Tam Arzu xanım burada sual. Çünki çox erişənliklərində düşmüşük bir yerdə, amma demişəm yox, elə sualı şəxsən elə imenli şeydə verilişdə verəcəm. Hə, verilişdə verəcəm. Şükür ki, qismət oldu bu gün. Hə, aydındır. Çox sağ olun. Mən istəyirəm bu dənə bu sualıma cavab verim, mən də özümdə bir rahatlıq tapım. Necə oldu ki, Arzu xanım Qarabağlı təxəllüsünü götürdü? Belə deyim də, bəlkə də Qarabağlı biraz yox, daha çox məsuliyyətdir mənim üzərimdə. Onun üçün. Bəli. Bəli. Məhz onun üçün. Bəli. Onda belə çıxır ki, bu Arzu xanımın Qarabağlı olmağına fəxr etməyi, Qarabağını sevməyi, torpağını sevməyi. Mən çox sevirəm. Vətənimi çox sevirəm. Yəni, məni tanıyan insanlar bilir ki, mən o kəndimizi, o torpağı, bax, Allah eləsin inşallah geri qayıtsın. Hər birimizin arzusudur. Yəni, çox sevirəm mən vətənimi. Çox sevirəm o doğulduğum torpağı. Bəli. Buyurun. Deyirəm, bəlkə Könül xanıma da bir söz verək. Buyurun, Könül xanımın əl işlərini dəyərli tamaşaçılarımıza göstərək. Çünki onlar da intizarda qalıblar. Bilmək istəyirlər ki, Könül xanım neçə ildir ki, bu sənətlə məşğuldur. Necə oldu bu sənətə gəldi? Buyurun Könül. Axşamınız xeyir, hamınızı salamlayıram. Salam. Mən uşaqlıqdan bu işlə məşğulam, balacalıqdan. Mənim sənətimə çox sevgim vardı. Yəni, mən günümün çox yarısından çox vaxtını bu işə adayıram. Mənim tələbələrim var, mənim öz dünyam var. Yəni, bu rəssamlıq mənim bir dünyam kimidir. Yəni, bütün sevgimlə bu işimə bağlı bir insanam. Yəni, həyatda hamı gərək sevgi ilə işin görsün. Bəli, bəli. İbrahim Borçalı da bayaqla bu haqda danışmışdı. Yəni, çox xoşuma gəlmişdi bu sözü. Əlbəttə ki, sevgimiz ilə işləməliyik ki, hamı bizi sevsin, biz də sevilək. Yəni, belə bu qədər. Könül xanım, təhsil necə varmı? Bəli, vardı. Mikrofona zəhmət olursa. Əlbəttə ki, əlbəttə ki. Bəs bu sənət sizə hardandır? Nəsildə, kökdə bu işlə məşğul olan varmı? Bizdə incə sənətə nəslimizdə ümumiyyətlə daha çox maraq vardı. Yəni, mənim özüm də balacalıqdan rəssamlıq eləyirəm. Atam da mənim rəssamdır. Atanıza baxıb bu həvəs sizdə oyanıb, yoxsa necə? Yox, mənim elə özümdə həvəs vardı. Atam da bu işdə məşğuldur, mənim də özümdə buna həvəs vardı. Bax, məsələn, bu sənət əsərinə neçə ay sərf eləmişsiniz bunu ərsəyə gətirmək üçün? O şəkil üzərində mən hardasa bir həftə işləmişəm. Bir həftə? Bir həftə, bəli. Könül xanım, bax, buradan mən Bakımızın görüntüsüdür, amma mənə bu görüntü köhnə illəri xatırladır. Bu qədim Bakı. Qız qalası. Qız qalasının yanına olub da, onda bulvarzada olmayıbdır. O vaxtlar elə idi. Bu neçənci il təxminən? O 1800-cü illərə gedir. Bəs bunu çəkəndə nə hisslərlə çəkdiniz, nə hisslər keçirdiniz? Mən qədim bizim Bakımızı, yəni indi istəyirəm ki, bizim gənclərimiz görsün ki, bizim qədim Bakı necə olubdu. Yəni indiki halın yox, onun qədim vaxtını da görməklərini istədim. Sizin ümumiyyətlə tələbələriniz var? Bəli, mənim tələbələrim var. Mən hər yaşlara dərs deyirəm. Yəni yaş məhdudiyyəti yoxdur. Yəni böyük qadınlar da ola bilər, balaca uşaqlar da ola bilər. Yəni yaş məhdudiyyəti yoxdur. Kim istəyirsə hansısa sənət öyrənsin. Yəni bunu bilmək lazımdır. Gec deyil. Heç kim üçün gec deyil.
Könül xanım, bax bu əl işində görürsünüz də biz nə gözəl gözəl mənzərə mənzərə. görürük. Mənə maraqlıdır ki, bax bu təbiətin şəklini çəkəndə Könül xanım nə Hansı hisslər hisslər keçirir? keçirdi? O mənzərəmdə görürsüz, orada demək gözəl bir təbiət var. Balıqçı vardı orada, məscid vardı, məscid var orada. Dağlar, təbiət, yəni bunlar hamısı öz əksini göstərir. Yəni çox maraqlı, yəni bir şey alınır. Biz belə bir şey var ki, rəsmə baxanda biz elə bir rahatlanırıq. Yəni hamı o rəsmə baxanda görər ki, orada dincəlir. Yəni təbiətdə özünü hiss eləyir. Yəni Doğrudan da İbrahim müəllim, təbiətin Çox gözəl, gözəlliyinə həqiqətən. baxın. Yəni Bayaqki ondan əvvəlki şəkilə baxdım. İnan mənə Dəli dağı, Muxtəkəni, o körpü də mənə xatırladı. İnan Allaha şirin bir anlıq qaldı orada. O yerlərdə o qədər gəzmişik ki biz. Xanım çox sağ olsun ki, belə bir gözəl əl işləri var. Uğurlar arzulayıram. Atanız bu sahədə nə qədər çalışıb, nə qədər O da staj var? uşaqlıqdan bu sənəti ilə məşğul idi. Demək, mən belə bir şey deyim, yəni mən indiki vaxtda mən düşünmürəm ki, mən burada yəni nəsə satacağam, çoxlu pullar əldə edəcəyəm. Mən sadəcə bu sənətə sevgim böyükdür, həvəsim çoxdur. Sadəcə istəyirəm ki, yəni tanıtmaq işimi, hamı bilsin ki, bu necə gözəl bir sənətdir. Hamı o sənətə baxsın, orada öz rahatlığını tapsın, görsün ki, necə bir gözəl əsərlərdir. Yəni mənim indi fikrim budur. Yəni şükür də Allaha ki, yəni indi mənim işimə dəyər verənlər də çoxdur. Bir də Salih müəllim, mənim sizə bir hədiyyəm olacaq, sürprizim belə deyim. Dəyərli televiziya tamaşaçıları, doğrudan da Könül xanım sürpriz dedi. Həm həyəcanlıyam, həm də şoka düşdüm ki, yəni gözləmirdim açığı. Mən mütləq Könül xanım istəyir ki, mən bunu efirdə açım. Mütləq mən bunu açacağam. Hər birinizin görəcəksiniz. Amma ifa gəlsin. bəli, habillasın, ifa eləsin. İnşallah eləyən dəqiqələrdə mütləq sizlə bölüşəcəm hədiyyəni. Buyurun gəlsin ifa.
Şəfa İsti Su Sağlamlıq Mərkəzi. Siz öz sağlamlığınızı uzun müddət Türkiyədə fəaliyyət göstərmiş baş həkim Şirin İsmailova etibar edə bilərsiniz. Onurğa müayinəsi. Masaj. Ultrasəs dalğaları ilə müalicə. Elektroforez elektrik cəryanı ilə müalicə. Limfodrenaj. Ayaq, bel və qolların qan dövranının bərpası. Traksiya və dartma üsulu ilə onurğada olan protruziya. Yırtıqların əməliyyatsız müalicəsi. Kükürdlü su vannaların qəbulu. Duzlaşma, müxtəlif dəri xəstəlikləri, oynaq ağrıları, saç tökülməsi kimi xəstəliklərin təbii yolla müalicəsi. Mərkəzdə kafe, istirahət otaqları da mövcuddur. Ünvan Goranboy rayonu, Goran qəsəbəsi. Bəli, əziz tamaşaçılarımız, verilişimiz davam edir və bizim xüsusi təbrikimiz var. Belə ki, mart ayının 2-də bizim verilişimizin gözəl aparıcımız olan Salihin anasının doğum günüdür. Dilavər xanımın ad günü olacaq. Uzun ömür, can sağlığı arzulayırıq ona. Öpürük əllərindən. Allah üstünüzdən əksik eləməsin. Və Salih bəyin kürəkəninin də, Qabil müəllimin də ad günü olacaq. Onu da təbrik edirik. Ona da uzun ömür, can sağlığı arzulayırıq. Çox sağ olun, təşəkkür edirəm Sona xanım diqqətinizə görə. Hər zaman diqqətimizdədir. Bu da mənim üçün bir sürpriz oldu ki, sən onu qeyd elədin. Var ol deyirəm sənə. Mən bütün analarımıza mən can sağlığı arzu edirəm. Bizim üçün əziyyəti böyük olan, mən efir vasitəsilə bütün analarımızın qarşısında baş əyirəm. Analı dünyamız var olsun. Analarımıza bir alqış göndərək. Fürsətdən istifadə edib əmim nəvəsi Neslihan balamızın 1 yaşıdır. Ayın 1-i qeyd etdik. Ayın 1-i qeyd etdik. 1 yaşın Neslihan balamızın. Mən atası Röyala da gözün aydın olsun deyirəm. Qoca nənəsi var. Əntiqə nənəsi. Allah var eləsin, Allah mənim can də sağlığı nənəmdir. Qoca nənəmdir. Allahdan arzu edirəm həmişə onun səsi, nəfəsi bizlərin üstündə olsun. Nənəsi Güləbənzər xanımı təbrik edirəm. Ramil babasını təbrik edirəm. Gözləri aydın olsun və ana baba nənələrini də təbrik edirəm. Sonra inciyərlər məndən. Və bizim redaktorumuz İlhamə xanımın qardaşının evladı Əli balamızın da ad günüdür. Əlini də buradan təbrik edirik. Qısa desək biz ona Əli demirik. Bizim xüsusi adı var onun bizim üçün. Əlinin 2 yaşı olur və Əlinin ləqəbi var bizim üçün. Bizim kollektiv arasında ona Əlişqa deyirlər. Əlişqanı buradan öpürük. Sonra Nəslihan balamızı öpürük. Allah hər birisini var eləsin deyirik. Amma Əlişqa mənim üçün deyərdim ki, o mənim balaca civəmdir. Mən də onun pisa bibisiyəm. Şirindir, hələ onu demirəm. Onun da hər dəfə telefonunu alır İlhamə xanımdan. Məni yığır, mənə ürək sözlər var. Onun əli ilə mən bilirəm. Beləliklə, bütün ad günü olanları təbrik edirik. Allah canlarını sağ eləsin. Və dəyərli televiziya tamaşaçıları, və bilirsiniz ki, artıq bizim verilişimizdə sevimli ansamblın hər veriliş sola musiqiləri var ki, biz onları mütləq dinləməliyik. Yenidən mən dostlardan xahiş edirəm ki, alqışlarla sözü Rəhman Cəbraylı başda olmaqla sevimli ansambla verək sözü. Buyurun.
Oradan da bravo. Bravo, Rəhman həqiqətən. Cəbraylı təşəkkür edirik. Çox sağ olun. Və bu müşayiətdə Əjdaha Raminə, Cavada, Aydına, Məhəmmədə təşəkkür edirəm. Yaxşı ki varsınız Rəhman. Çox sağ olun ki mən də sizin təklif etdim, siz də sevə-sevə qəbul etdiniz. Mən də şadam ki artıq mən sizlə işbirliyi edirəm və sizinlə davam edirəm. İnşallah uğurlu olsun işimizdə. Təşəkkür edirəm bir daha hər birinizə. Və mən bayaq az öncə İbrahim müəllim tamaşaçılara da söz verdim. Könül xanıma da söz verdim. Gəlin bu hədiyyəni açaq. Vallahi mən özüm də səbirsizlənirəm. Mən açmamış, mən bilirəm ki, sizin portretinizin bəlkə də işləyib, rəssamların biraz fikri yaxın olur. Bəlkə nə bilim o deyil. Bəlkə də hansısa bir mənzərədir, bu da hədiyyə olacaq. Sürpriz olsun istəyirəm. Mən dedim də, indi açılır biləcək Könül da xanım burada. sürpriz deyə mənim rəyim partlatdınız. Siz qoy görək nə var burada. Yox, yavaş-yavaş Aşkina. Of. Yavaş-yavaş. Siz biraz uzaqdan baxın. Gözlə. Sabah müəllim, həyəcanlanıb eləmi insan Allah? Yavaş-yavaş. Yox, həyəcanlanıb eləmi? Qoy mən baxım, Salih. Ay Salih. Mən nə dedim? Rəssamların fikri bil olur da. Mən də rəssam olduğundan bildim ki, sizin portret işləyib. Çox sağ olun. Çox əladır, çox sağ olun. Əliniz qolunuz var olsun. Çox gözəl düzəltmisiniz. Könül xanım, şəkil oradandır səndə. Mən sizə bunu sürpriz eləmək istədim. Sizin fotonuzu tapdım, orada sizin şəklinizi çəkmək istədim. Sizdə canlılıq var, halaldır. Yəni canlı elə bil ki, fotoaparatla çəkilmiş şəkilə bənzəyir. Uşaqlar da qoy, dostlar da baxsın. Ansambl xahiş edirəm, bir dənə də şəkil. Mən sənin yerin olsam bir dəqiqə xahiş edirəm sizdən. Köyrələrdim. Sona xanım, mən və arkada bir gözəl ansambl olsun mütləq. Mümkünsə. Yaxşı, mənim gözüm üstə. Çox sağ olun. Doğrudan da siz onunla bunu Könül xanım çoxdan hazırlayırmışsınız, hə? Əlbəttə ki. Bu nə qədər zaman aldı bu mənim şəklim? 10 günümü alıbdı. 10 gün. 10 gününüzü. Çox canlı da İbrahim müəllim, çox canlı. Burada belə çiçəkdə canlılıq var, elə bir Təşəkkür fotoaparatla edirəm, çəkilmiş. təşəkkür Çox edirəm. sağ olun, var olasınız. Mən çox xahiş edirəm, rica edirəm hər birinizdən. Bu gözəl əl işinə görə Mən də Könül xanım səndən xahiş edirəm. Sağ olun. Vallahi. Mən də səndən xahiş edirəm. Hər verilişdə şəkil arxada səndə görünsün. Bu qalsın burada. Qalsın burada. Bəli. Əlbəttə ki, burada qalsın. İbrahim müəllim də. Onda İbrahim müəllimdən də mən xahiş edirəm ki, dursun tamaşaçıların Bir daha qarşısında pozitiv götürsün. şəkili hara qoyacaqsa orada da qalacaq. Başda, Yerini başda, özün tapsın. başda. Bax, mən Qoyun ora, görürəm. orada da daimi Yox, qalacaq. onun arxasından götürərsiniz. Buyurun. Bax. Evə aparım yazsam, ha, qalacaq Onu burada. nasıl göstərsəz, bunu buradan tərpətməyin. Ha. Könül xanım, Qalsın evə aparsa burada. olar. Qalsın burada. Baş üstə, böyük məmnuniyyət. Hələ ola bilər, Onun- bəlkə gələcəkdə qaldırdın, ora vurdun. Salih İnşallah. müəllim. O da olar, o da olar Salih inşallah. Mən sən nəyi oxumaq istədim? Buyur. Siz ilk gələndə Arzu xanıma dediniz, niyə Qarabağlı? Məndə bilirsiniz də, belə mahnı var, demə Qarabağlıyam, Borçalıyam. Azərbaycanlıyıq Bəli. və Qarabağımız qayıtsın. Mən bir Niyaməddin Musayevin mahnısını biraz onu boğaz eləyib, sonra keçəcəm şən mahnılara. Bir Yəni ki, mütləq olacaqmı torpaqlarımız burada? qayıtsın. Unutmaq olarmı borçalımızı? Olacaq, İnşallah olacaq, alqışlarla olacaq. gəlsin ifamız. İnşallah onu Talandı torpağımız, qaraldı çırağımız, o cansın bayrağımız, bu millete çalmasın. O cansın bayrağımız, bu millete çalmasın. Babalardan da sesi, ellerden ezan sesi, dillerden beter sesi, bir gün eksik olmasın. Babalardan da sesi, ellerden ezan sesi,
yerden ay Arzu Hanım vətən səsi bir gün eksik olmasın. Xudaya sen özün kömək ol bizə, ağ günləri gətir taleyimizə. Xudaya sen özün kömək ol bizə, ağ günləri gətir taleyimizə. Qoy Qarabağımız qayıtsın, Şuşamız qayıtsın. Bir dünyaya baktım, bir sənə baktım. Tay tapa bilmədim sənə Azərbaycan. Arazına benzer, kürüne benzer. Çay tapa bilmədim sənə Azərbaycan. Xaliqə yaradır bütün el-oba. İstədim adını yazam kitaba. Yüzdü mü, mindi mi gelsin hesaba. Say tapa bilmədim sənə Azərbaycan. Ömrümüz nə qədər olsa da ləziz, Şamiləm qoynumda bəstə qoyumuz. Qurbanın olmağa canımdan əziz. Pay tapa bilmədim sənə Azərbaycanım. Pay tapa bilmədim sənə Azərbaycanım, Azərbaycanım. Obalardan da sesin, ellerden ezan sesi, dillerden Şuşa sesi. Bir gün eksik olmasın. Xudaya sen özün kömək ol bizə, ağ günləri gətir taleyimizə. Xudaya sen özün kömək ol bizə, ağ günləri gətir taleyimizə. Dolaşmışıq, gəzmişik, vətəndən uzaq düşmüşük. Biz sevəni sevmişik, həyatda nələr görmüşük. Neçə yerlərə getsək, neçə yerlər gəzsək, qədrini biz bilsək. Unutmaq olar mı Qarabağımızı, unutmaq olar mı Borçalımızı. Neçə yerlərə getsək, neçə yerlər gəzsək, qədrini biz bilsək. Unutmaq olar mı Borçalımızı, unutmaq olar mı Qarabağımızı. Hoba! Sen ağlasan ağlayaram, sen gülersen gülerim. Hamı bunu eşitsin, uğrunda biz ölerik. Neçə yerlərə geçsək, neçə yerlər gəzsək, qədrini biz bilsək. Unutmaq olar mı o kendimizi, unutmaq olar mı Borçalımızı. Neçə yerlərə getsək, neçə yerlər gəzsək, qədrini biz bilsək. Unutmaq olar mı Qarabağımızı, unutmaq olar mı Borçalımızı. Mənim həyatım sənindir, sənindir, mənim həyatım sənindir, sənindir. Sensiz hayat mənə çox çətindir, sensiz hayat mənə çox çətindir. Mənim həyatım sənindir, sənindir, mənim həyatım sənindir, sənindir. Sensiz hayat mənə çox çətindir, sensiz hayat mənə çox çətindir. Daynananam,
Seni gördüm vuruldum, İlk andan aşıkın oldum. Aşıkinem bak bana, bir denem sen bir denem. Dünya gezdi dolaştım, sen tek güzel görmedim. Senin yüreğim sandım, bir denem sen bir denem. Sevildik kavuşabilmedik, kısmetmiş bana söyledik. Ama hiç ben onu da bilmirəm. Bir denem ay bir denem. Sevildik kavuşabilmedik, kısmetmiş bana söyledik. Ama hiç ben onu da bilmirəm. Bir denem ay bir denem. Hey, bir denem ay bir denem. Lay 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 lay. Yarandık biz bir günde, seviştik biz bir günde, ayrıldık biz bir günde. Yarandık biz bir günde, seviştik biz bir günde, ayrıldık biz bir günde. Neylim canım neylim, gülüm neylim, neylim ben neylim. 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 Eşk olsun. Çox sağ olun. Sağ olun. Çox sağ olun. İbrahim Orsalı, Rəhman təşəkkür edirəm. Çox sağ Var olun, olsun var dəyərli olun. ansambılımızda. Verdim ki sənə bir iki dənə Qəşəng bir İnşallah. şən hə. mahnı Bax hədiyyə söz, verəcəm. yəni bax burada söz verdim. Hədiyyə. Hə, bax Sizin Efir çəkir. efir şov Bizlər şahid vasitəsilə olun. söz Nəinki biz verirsiniz. şahidik, bizi izləyən nə qədər tamaşaçılarımız da şahid. Bəli, bəli. Başla sən bir qəşəng şən Yox, mahnı. onun İbrahim müəllim açıq deyim ki, Mütləq mən də sevə-sevə oxuyacağam. sözünün arkasına duran dilsə edəcək. Bəli. Bəli. Ay söz verirəm, nə bunlara ehtiyac yoxdur. Deyibsə edəcək, mütləq görəcəksiniz inşallah. Vallahi elə mənim mahnılarımı oxuyan elə sənət dostlarımız Şəbnəm xanımıza hamısı mən təmənnasız olaraq dedim, şərait etdim ki, oxuyun bir dənəm sən mənim həyatım və sənətçilər. Eşq olsun, sənə də qurbandır. Həmkar dostlarımla Aydın qardaşımız təbriki var deyəsən. Buyur Aydın. Mən qonaqlarımızı salamlayıram. İbrahim qardaşımızı, Arzu xanımımızı, Habil qardaşı, Çoğun xanımı salamlayıram. Xoş gəliblər. Çox sağ olun. Mənim bir dostum var Fransada, Paris şəhərində. Biz ora toya getmişdik. Keçən il bu vaxt olar təxminən. Onun evladı Allah yardaydı da, elə bil onun evladı İlkin. İlkin. İlkinin bir qız evladı dünyaya gəlibdi. Hə, təbrik edirik, təbrik edirik. Sağ Böyük olun. qızlardan olsun. Mən buradan onun atası Allah yardayıya, anası Həyatanıya göz aydınlığı verirəm. Sağ olun, var olun. Çox sağ olun. Təşəkkür Biz edirik. də Biz də təbrik təbriklərə edirik. qoşuluruq. Təbrik edirik. Beləliklə belə biz qərara gəldik ki, az öncə redaktorum söylədi mənə ki, yəni belə olsa daha yaxşı olar ki, Habil müəllim ifa eləsin inşallah. Bəli. İrəliyən dəqiqələrdə Arzu Qarabağlı ilə verilişimizi sonlandıracağıq. Buyurun Habil müəllimdən gözəl bir ifa gəlsin.
Bizmişem hayatın tamsızlığından, bizmişem hayatın tamsızlığından, insan yalanından, yarsızlığından. Şören torpakların varsızlığından Allah, şören torpakların varsızlığından, bir şirin torpak ekmeğim gelir Allah, yüz tutup Laçına gitmeyim gelir. Xəyalımda, yaddaşımda, yadımda Kəlbəzərdən, Laçından çıxa-çıxa qalmışam. Bu tərəfin dərdlərinə bürünüb o tərəfə baxa-baxa qalmışam. Ağlayıram dağda qara qoşum, sızlayıram bağda bara qaşım. O ağlayan bulutlara qoşulub gözlərimi sıxa-sıxa qalmışam. O tərəfə baxa-baxa qalmışam. Bilmirəm həyatdan varam yoxam mən, bilmirəm ölmüşəm ama yoxsa salam mən. Aşkın ləqəbinə tanınıram mən, qatqın ləqəbinə tanınıram mən. Öz təniz adım almağım gəlir, öz təniz adım almağım gəlir. Üz tutub Qarabağa, Laçına gitməyim gəlir. Girdoğlu Fehruzan çoxaldı yaşım, dərd çəkdi dərmanım axdı göz yaş. Ay mənim Laçınlı bacı qardaşım, bir söyüq məzarda yatmağım gəlir. Ay Salih mənim vallah, üz tutub Laçına gitməyim.
Təşəkkür edirik. Habil Çox sağ Laçınlı, olun. Rəhman, çox sağ olun. Ramin, Cavat, Aydın, Məhəmməd. Təşəkkür edirik. Var olun deyirik sizlərə. Sizə də mən təşəkkür edirəm. Habil müəllim, çox sağ olun. Doğrudan da siz də özünüzün dinləyici kütləniz var ki, sizi sevirlər, sizin musiqiləri sevə-sevə dinləyirlər. Hətta Habil müəllim Azərbaycan hüdudlarından kənarlara da çox dəvət alır, gedir. Bəli, bəli. Arzu edirəm həmişə məclislərdə görüşək inşallah. Amin. Beləliklə Sona xanım, verilişimiz sona Artıq sona yaxınlaşır. yaxınlaşır. Bəli. Mən sonda sizdə hər birinizdən rica edirəm qısa ürək Mən sözlərinizi həmişə alaq. sizi bir yerdə görüm. Çox sağ olun. Verilişin adına aparıcılığınız bir-birinizi tamamlayır. Çox sağ olun, Uğurlar sizə, üzümüzdən gülüş əksik olmasın. Amin. Novruz ərəfəsindəyik, Novruz bayramımızdan mübarək. Çox sağ olun. Minnətdarıq. Əlbəttə ki, mən də bax bu gözəl sözlərə qoşuluram. Gözəl musiqiçilərimizə çox sağ ol deyirəm. Sizlərə təşəkkürümü bildirirəm. Bax bu Dünya televiziyasının bütün əməkdaşlarına öz təşəkkürümü bildirirəm. Əziyyət çəkirlər. Çox sağ olsunlar. Sizlərə çox sağ olun deyirəm. Və bizi izləyən tamaşaçılarımıza mən təşəkkür edirəm ki, məhz o gözəl dəqiqələrini, vaxtlarını ayırırlar, bizləri izləyirlər. Qardaş, mən bir söz deyim. Sizin rəhbərliyə təşəkkürümü bildirim. Bir də ki, verilişiniz uzun ömürlü olsun. Amin inşallah. Mən ilahidən bunu arzu edirəm sizə, başqa heç nə. Uzun ömürlü olsun, baxımlı olsun. Bir belə. Çox sağ olun, təşəkkür. Buyurun Könül xanım. Uğurlarınız daimi olsun. Çox Sizlə də. gözəl verilişdi. Yəni çox maraqlı keçdi. Uğurlarınız yenə də daimi olsun. Təbrik eləyirəm. Çox sağ olun. Daha siz böyük var olun. nailiyyətlər əldə eləyəsiniz. Çox sağ olun Könül xanım. Biz də sizə uğurlar arzu edirik. Belə işləriniz daha çox olsun və məni həyəcanlandıran bax bu gözəl foto üçün təşəkkür edirəm və bizim sponsorlarımıza təşəkkür Bəli, edirik. Şəfa İsti Su Sağlamlıq Mərkəzinə təşəkkür edirəm. Ünvan Goranboy rayon Goran qəsəbəsi. Və növbəti sponsorumuz Növbəti sponsorumuz isə Bərdə rayonunda yerləşən Arçelik mağazalar şəbəkəsinə təşəkkürümüzü bildiririk. Və nəzərinizə çatdırım ki, Bərdə rayonunda yerləşən Arçelik mağazalar şəbəkəsində hal-hazırda şok endirim kampaniyası var. Bəli, dəyərli televiziya tamaşaçıları, bizim baş sponsorumuz haqqında çox məlumat verərdik, amma videorolikimiz az olduğuna görə biz çox müayinələri, müayinə aparatlarını göstərə bilməmişik. Amma orada o qədər gözəl müayinə aparatları, avadanlıqları var ki, siz ondan tamaşaçılarımız istifadə edə bilərsiniz, yararlana bilərsiniz. Bəli, bir daha sponsorlarımıza təşəkkür edək və sonda mən bax bu gözəl divan dəstinə görə bizə təşkilatı dəstəkdir. Bu gözəl divan dəstinə görə Bərdə şəhərində yerləşən Belisa Mebelə təşəkkür edirik. Müdiriyyəti Zaur müəllimə təşəkkür edirik. Və dəyərli tamaşaçılarımız, nəzərinizə çatdırım ki, tək bir şəxsiyyət vəsiqəsi ilə siz Belisa Mebel salonuna yaxınlaşaraq ürəyiniz istəyən mebelləri əldə edə bilərsiniz. O qədər gözəl, bol çeşidlər var ki, Arzu xanım, o qədər mükəmməl bol çeşidlər var ki, adam içəri daxil olanda doğrudan səmimiyyətlə deyirəm ki, seçim etməkdə belə çətinlik çəkir ki, məsələn, mən bu divanı bizə göndərməmişdən öncə dedilər ki, gəlin özünüz seçin. O qədər çeşid var ki, baxdıq, Sona xanımdan getdik, belə baxdıq ki, görək nəyi götürək. Çox sağ olun, bir daha təşəkkür edirik ki, Belisa Mebel salonu bizə dəstəkdir, Mebel evinə. Təşəkkür edirəm Zar qardaşıma da. Şəfa İsti Su Sağlamlıq Mərkəzi. Siz öz sağlamlığınızı uzun müddət Türkiyədə fəaliyyət göstərmiş baş həkim Şirin İsmailova etibar edə bilərsiniz. Onurğa müayinəsi. Masaj, ultrasəs dalğaları ilə müalicə, elektroforez elektrik cəryanı ilə müalicə, limfodrenaj, ayaq, bel və qolların qan dövranının bərpası, traksiya və dartma üsulu ilə onurğada olan protruziya, yırtıqların əməliyyatsız müalicəsi, kükürdlü su vannaların qəbulu, duzlaşma, müxtəlif dəri xəstəlikləri, oynaq ağrıları, saç tökülməsi kimi xəstəliklərin təbii yolla müalicəsi, mərkəzdə kafe, istirahət otaqları da mövcuddur. Ünvan Goranboy rayonu Goran qəsəbəsi. Bərdə şəhərində yerləşən Arçelikdən şok kampaniya. 6 kiloqramlıq 20% enerjiya qənaət edən Arçelik paltaroyan maşını 499 manata. Rəqəmsal və Sputnik tüneri olan 80 ekran Arçelik televizoru cəmi 449 manat. Defrost Arçelik soyuducusu isə cəmi 599 manata. Buradan siz həmçinin digər məişət avadanlıqlarını və ofis mebellərini də əldə edə bilərsiniz.
Ünvan Bərdə şəhəri, Üzeyir Əcbəyev küçəsi, Mərkəzi Poliklinikanın yanı, Arçelik mağazası. Əlaqə telefon 050 205 66 58, 050 223 19 59. Bərdə şəhərində yerləşən Qorxmaz kişi geyimlərinə təşəkkür edirəm. Qorxmaz kişi geyimləri Bərdədə 2 məkanda yerləşir. Bir Köhnə bazarda, bir də Sabir küçəsində və bir də tamaşaçılarımızın nəzərinə çatdırım ki, Qorxmaz kişi geyimlərinə əlavə də, kişi geyimlərindən də əlavə də xanım geyimləri də var. Zövqlü geyinən bəyləri, xanımları Qorxmaz kişi qadın geyim dükanlarına dəvət edirik və bir daha sizə təşəkkür edirik. Beləliklə, dəyərli televiziya tamaşaçıları, bu günlük də bu qədər. Güman edirik ki, verilişimizi və qonaqlarımızı bəyəndiniz. Hər birinizi arzu edirik ki, həmişə qulağınız musiqi eşitsin. Gecəniz xeyrə qalsın. İnşallah gələn həftə görüşəcəyik. Gecəniz xeyrə qalsın. Yaz həmənlər açanda, bülbül bana uçanda. Yaz həmənlər açanda, bülbül bana uçanda. Oxuyanlar məni, xatırlayarsan məni. Oxuyanlar məni, xatırlayarsan məni. Çok